Polşada yaşayan azərbaycanlılar və gəlmək istəyənlərə şad xəbərim var. Sizə brilyantdan, qızıldan da dəyərli məlumat verirəm. Hansı ki, Azərbaycanlının işlətdiyi sexdir. Polşada diaqnostika bütün azərbaycanlılara pulsuzdur. Yağ dəyişmədən tutmuş, elektrik işlərindən, vuruq, çıxıq, əzik, malyar işləri, hətta Priusların, elektrik maşınların tapılmayacaq bütün problemlərini də qardaşlar burada həll eləyirlər. Videoda arxa fonda göstərdiyim kimi qardaşların böyük ərazisi, hətta evi olmayanlar bir neçə gün pulsuz, pənasız qonağımız da ola bilər. Tam Avropa standartlarına uyğun texnologiyalarla xidmətinizdəyik. Buradakı skan kodda skan edərək saytımıza gedərək istədiyiniz dildə türk, ingilis, polyak, rus bütün dillərdə xidmət göstərə bilərsiniz və öz maşınınızı və problemini yazaraq istədiyiniz gündə dəqiq vaxtında gətirib problemlərinizi həll edə bilərsiniz. Əlaqə saxlayın. Şərhdə nömrələrini qeyd eləyəcəm. Hələlik.